Hər kəsin sabahı xeyir olsun. 27 aprel 2025 bazar günü. Bugün canlanma var. Salam. Necəsən qardaş? Var ol. Allah razı olsun. Bazar gündür. Bu bazar canlanma var. Kimdən də soruşuram, avtomobildə alanlar da var, alırlar da. Bir balaca şükür Allaha ki, canlanma oldu. Hə, biz də bir avtomobil aldıq. Biz də bir avtomobil aldıq. Xeyirli uğurlu olsun yiyəsinə. Gəldik, baxdıq, bəyəndik. Bir neçə avtomobildən birini də biz seçim elədik. O cümlədən də elə canlılıq var. Yəni hiss eləyirəm ki, bu həftə canlılıq var. Allah hər kəsin cibini dolu eləsin. Hər kəsin Allah ürəyindəki avtomobil arzusunu həyata keçirsin. Hə, bugün biraz xoş oldu mənə ki, avtomobil alıcıları artıq üzləri gülür. Salam qardaş. Hə, avtomobil alıcıların artıq üzü gülməyə başlayır. Şükürlər olsun. Bu da nədən irəli gəlir? Yəqin ki, avtomobillərin almasında yəni pul çatışmazlığı var idi. Yəqin hər indi qaynatasından, qaynanasından, qaynından hərə bir tərəfdən köməkliklə avtomobillər alıblar. Nə gözəl. Həddən artıq bilirsiniz nə var? Kia Sorento həddən artıq çoxdur. Bir də Fusion, Ford Fusionlar həddən artıq çoxdur. Ford Fusionun alıcısı azdır bugün bazarda. Niyəsini də bilmirəm, amma çox da gözəl avtomobildir. Özünüz də bilirsiniz ki, Ford Fusionlar yəni yaxşı avtomobillərdir. Amma çoxdur, həddən artıq çoxdur. Burada ən bu dəqiqə zəif, bazarda zəiflik Ford Fusionlardadır. Gör nə qədər Santa Fe Sorento var. Həddən artıq. Bir də Santa Fe Sorento çoxdur. Bunlar da soruşanlar var, amma alıcısı elə lap da çox deyil. Hər kəsə xeyirli uğurlu olsun. Nə maşın kimsə alırsa Allah xeyir işlərə qismət eləsin. Manatlıq kababındakı tüstüsü oradadır da. Manatlıq kababın tüstüsü oradadır. O da ki 100% olmalıdır da. Hər kəs baxır, almaq istəyir. Yəni canlılıq var, şükürlər olsun. Manatlıq kabab da yerində. Kim atsa? Var açmayacaq? Yox. Get bir 10 dənəsini at çəhərə. Biraz da var, tez. Hə, 10 dənəsini get at çəhərə. Hə, bir neçə dənə də avtomobillər də var. Biz də baxaq, görək nə avtomobillərdir. Nələr var, bir neçə nəfər də almaq istəyir. Yaxınlaşıblar ki, bizim də maşın almaq istəyirik, onlara bax. Baxaq da yavaş-yavaş. Siz videonu izləyin, mən də maşınlara baxam. Qalın salamat. Bəli, bugün avtomobil bazarında dediyim kimi canlanma var. Ən azından 2-3 nəfər də məndən soruşub. Əsasən də bundakı avtomobillərinə üstünlük verirlər. Ən çox da Kia Optimalara. Bir neçəsinə də baxmışıq. Çox gözəl avtomobillər də var. Davam edirik. Bax görsən, keçən bazar mən gələndə elə bir bizdən maşın istəmirdilər. Amma bu günləri 4-5 nəfər yaxınlaşıb bizim maşına da bax, biz də maşını alırıq. Artıq pul gəlibdir. Hardan gəlib bilmirəm. Hər kəsə xeyirli olsun. Gedək baxaq görək nələr var. Maşın da, avtomobil də həddən artıq çox, seçim də çox. Hər bir avtomobildən 10 dənə, 20 dənə yəni çeşidlər var. Hər kəs istədiyi avtomobili, yəni pul varsa, bugünkü bazarda pul varsa, istədiyin avtomobili ala bilərsən. Yalnız avtomobillərin yəni seçim var. Həddən artıq çox yaxşı avtomobillər də var. Yəni alan olsa mütləq ki də bəhanəsi olmamalıdır. Bazardan tapıb